tan itibaren özellikle Erivan'ın e, havalimanına Rusya'dan İran'dan kargo uçaklarıyla sürekli füzeler gönderiliyor kargo uçaklarıyla. Ve bu şekilde aslında bir suç işleniyor. Bu noktada özellikle İran Cumhurbaşkanıyla da görüştünüz Ruhani ile sınır kapısının kapatılması noktasında. Rusya ile de görüştünüz füzelerin gönderilmesi ve ücretsiz veriliyor bu silahlar. Bu noktada ne söylemek istersiniz özellikle İran ve Rusya'ya? İranla əlaqədar, İrandan Ermənistana silahların göndərilməsi ilə əlaqədar bizdə hər hansı bir məlumat yoxdur. Ə, əksinə, deyə bilərəm ki, İran və Gürcüstan öz hava sahəsini və quru yollarını ə, Ermənistana silahların daşınması üçün qapatdı. Və buna görə biz bir də İran və Gürcüstan hökumətinə, hökumətlərinə təşəkkürümüzü bildirmək istəyirik. Yəni Gürcüstan ərazisindən bizdə olan məlumata görə bu gün ee kaçaq silah göndərildir. Sivil uçaqlarla, eyni zamanda kargo uçaqlarla ee Ermənistan bu yaxınlarda bir ee uçaq satın almışdır. Ee bizdə olan məlumata görə hörmətli qardaşlar 40-30 milyon dollara almışdır. Bu uçağı alan Rusiyada yaşayan zəngin erməni iş adamlarıdır. Karapetyan Abramyan və başqaları. Onlar ə, Rusiyada yaşayan ermənləri Qarabağa göndərirlər muzlu kimi bizə qarşı vuruşmaq üçün. Eyni zamanda bu